Son zamanlar Azərbaycanda ölümlə nəticələnən nəqliyyat hadisələri artmaqda davam edir. Bakı sakinləri arasında sorğu keçirdik. Görəsən bunun səbəbi nədir? Ayaqyaşmışam. Deməyəcəm. Donduram mən özüm. Möhkəm sürmək, etik qaydalara riayət etməmək və s. belə. Yol hərəkəti nişanlarına baxaraq sürməlilər maşına. Yəni, möhkəm sürməməli, əsas odur, piyadalara keçiddə yol verməlidirlər və s. Deyiləm. Elə xanım var, ola bilər, yəni təz-təzə öyrənənlərdə olur o şey. Amma ki, belə də yox. Yəni, mən pis baxmıram, yaxşı. Yəni, demək istəyirsiniz ki, xanımlar kişilərdən daha çox yəni, maşını diqqətlə sürür və riayət edirlər yol hərəkət qaydalarına. Daha çox içkili vəziyyətlərdə, sürətlərin aşmasında baş verir yol qəzaları. Bəs siz piyadalarda günah görürsünüz yol qəzalarında? Elə piyadalar var ki, daha çox hərəkətlərə əməl etmir, qaydalara. Ona görə də yəni qəzalar baş verir. Siz piyada olaraq yol hərəkəti qaydalarında fikirləyirsiniz? Təbii ki. Bəs deyirlər ki, son zamanlar xanım sürücülərin artması sayəsində qəzalar daha çox vardır. Sizin o münasibətiniz necədir? Məncə elə xanımlar var ki, daha çox sürət əməl eləmirlər və yenilər də, yeni xanım, yəni maşın sürən xanımlar isə daha çox qəzalara səbəb olur. Baxır, ən çox, məncə xanımlar. İnsanlar sarxoş olur, insanlar içirlər, toydan zaddan çıxırlar, elə içirlər, oradan da qəzalar baş verir. Ya da yuxusuzluq, əsəb, çoxsa əsəbdən məsələn avariyalar düşür, çoxsa da spirtli içkilər qəbul edirlər, onlar dolayından yəni düşürlər. Məncə kişilər, kişilər daha çox. Kişilər qadınlardan nisbətən biraz törədirlər, qəza törədirlər. Əsəb ola bilər, yadan qırmızını gözləməz, keçər. Ya da sərxoş olur, yuxulu olur, sürür, keçir, heç ona da fikir vermək, o qədər başıma gəlib ki. Olur elə şeylər. Və siz piyada olaraq qaydaları riayət edirsiniz? Yalan deyirəm. Yalan deyirəm. Yalan deyirəm. Baş verən qəzalarda, piyadalarda günah görürsünüz? Baxın, indi onun elədiyi hərəkətə. Məsələn, məsələn, necə deyim? Məsələn, əgər piyada qaydanı bozursa, əgər avariya baş verilirsə, hə, deməli sürüb günah piyadadadır. Yoxsa əgər piyadada əgər günah yoxdursa, qəza törənirsə, onda deməli günah yoxdur belə. Deyirlər ki, son zamanlar qadın sürücülərin artmasıdır. Səbəb olur ki, yol qəzalara artırsın. Bundan biraz... Xeyr. Bizə qadınlar daha yaxşıdır. Məncə. Ya, fərq eləmir, kişilər də, qadınlar da yaxşı sürür. Səbəbi odur ki, öz başlanlıqda, hal-hazırda dünənki hadisindən olan bağlı, yəni, sərnişin avtovağzala girməyin dərdində yol ortasına yürüb qəza bundan ibarət olur. Yəni, hal-hazırda da biz özümüz nəqliyyat işçisi olmağına baxmayaraq bu işin üstündə iş edir, yüksək səviyyədə. Yəni, bu günkü gündə kiçik tutumlu nəqliyyat vasitəsi avtovağzanın ərazisində yoxdur. Sizcə niyə yoxdur? Niyə yoxdur ki, çünki kiçik tutumlu avtonəqliyyat avtovazala girib ödəniş ödülməlidir, avtovazan maşına bildirilməlidir. Yolun ortasında sərnişin yığırsa, deməli, o uğru sağlayacaq. Sizcə bu yol qəzalarını xanımlar çox törədir, yoxsa kişilər çox törədir? Əlbəttə, kişilər. Kişi belə pınsın, ayıq sürücü sürərsə, qəza törətməz. Fikri, yəni, rulda olarsa, o da qəza şəraiti törətməz də. Yol qəzaların baş verməyində piyadaları görürsünüz? Bəli, niyə görmürəm? Hal-hazırda 20 yanvarda piyada keçidi ol-ola yolun ortasından keçir, qəza şəraiti yaradır. Amma hal-hazırda 5 metr qaba gedib keçiddən istifadə edə bilər. Sürət həddi. Sürət həddi, aşırı sürət. Yəni, ötmə qaydalarının düzgün yerinə yetirilmir. Çoxlu sürücülərin, demək olar ki, sürücülük vəsiqəsi yoxdur. Sürücülük vəsiqələri oxumadan verilir. Bunların səbəbi budur. Sizcə xanımlar çox qəza törədir, yoxsa kişilər?
Məncə xanımlar daha diqqətlidir. Həm istər-istəməz biraz qorxurlar, ona görə diqqətlidirlər. Həm də fikir verirəm ki, xanımlar sürücülük vəsiqəsi almadan gedib oxuyurlar, öyrənirlər. Yəni maşın sürməyi öyrənirlər, xanımlar üçün kurslar var. Amma kişilər ona fikir vermir. Əlbəttə ki, yəni piyadaların da günahı var. Keçid olmayan yerdə yol hərəkəti qaydalarını pozurlar. Yəni dövlət bunlar üçün metroların çıxışlarında yeraltı keçidlər var. Piyada keçidləri üçün zolaqlar qoyulub. Onları qoyurlar, qadağan olunmuş yerdən keçirlər. Sonra da sürücülərdə günah görürlər. Məncə piyadaların özündə günah çoxdur. Vətəndaşlarda, məncə. Çünki vətəndaşlar piyada keçidindən istifadə edirlər, istifadə eləmədikləri halda olurlar. Harasa tələsənlər yola baxmırlar, telefondan məsəl üçün qurdalanına baxmırlar telefona. Məncə bizim özümüzdədir günah, sərnişinlərdə. Yol qaydalarına riayət eləmirlər də, belə deyək. Bizim son zamanlar yəni cərimə çoxdur bizdə. Çünki bizim vətəndaşlar o qoyulan qanuna hörmət qoymayır, belə deyək də, riayət etmir. Belə şeylərə görürüm, sərnişinlərdə görürük günahı. Sürət. Sürət çox olduğu halda, yuxsuzluq, kasıbçılıq zamanıdır. Yəni, hamı istəyir çox qazansın, ona görəm. İçkili olurlar, çox olurlar. İçkili, məsələn, restorandan içirlər. Ayaq sürücü çağırmanın dərdindən özləri sürürlər. Ona görə bizim qəzalarımız çoxdur. Sizcə xanım sürücülər çox qəza törədir, yoxsa kişi sürücülərimiz? Məncə kişilər. Kişi, çünki qadınlar içkilisi az olur məncə. Diqqətsizdir. Diqqətsizlik, nə bilim, yüksək sürət, diqqətsizlik də o heç nə fikir vermir, basır, deyirəm, gedirəm, nə olacaq, olacaq, içkili. Sonra çoxdan görürəm, hələ görürəm ki, içkili rolda oturub gedir, sürür üstündə, nə var, nə olar, olar da. Diqqətsizlik də, qısa konkretisi olar, diqqətsizlik. Sizcə xanımlar çox qəza törədir, yoxsa kişilər? Mən sevdiyim mənə xanımlar, deyim sənə çox vaxtı sənə nətirdiyim xanımlar törədir, həmişə. Mən həmişə demirəm, yəni 99% xanımlardır. Çünki niyə xanımlar elə vaxtı çox vaxt içir, çox görmüşəm mən elə içir, ayaq sürücü çağırmır, oturur ora. Sonra bir dənə söz qalır ki, vay, getdim. So. Yəni hər zaman fikirləşirsiniz ki? Hər zaman diqqətli olmaq lazımdır. Hər dəqiqənin bir hökmü var. Yəni diqqətli olmaq lazımdır ki, yəni piyada keçidində yəni gözləməlisən ki, yəni piyada keçidi var, yəni işıq yansın keçidlə. Eləsi var ki, işıq yanmadan hərəm o keçir, yəni baxır. Gözləməlisən də onlar diqqətli olmalısan. Siz qaydalanmalarına yanaşırsınız. Niyə yaraşmır? Mən niyə keçirsiniz məsələn? Qayda qanunla keçirəm mən. Baxıram görüm nə nədir, keçirəm mən. Qayda qanunla keçirəm.